Azərbaycan ordusunun texnikaları gecə saat 00:00-da Kəlbəcər rayonuna daxil olub. Ordumuzun əraziyə daxil olması iki istiqamətdə, Göygül rayonunun Toğana kəndi və Daşkəsən rayonunun istiqamətində baş tutub. Çətin dağlı keçilən yollar minalardan təmizlənmişdi. Mühəndis işləri görülərək döyüş texnikalarının, avtomobil texnikasının və şəxsi heyətinin Kəlbəcər istiqamətinə keçmək üçün bütün rahat şərait yaradılmışdı. Özünüz bilirsiniz ki, Kəlbəcər ərazisi dağlıq ərazidir, hündürlük ərazidir və hündürlük demək olar ki, 3500 metrdən artıqdır. Bölmələrimiz Azərbaycan-Ermənistan dövlət sərhəddinə çıxaraq yüksəkliklərdə mövqeylər tutublar.